Biz insanı en güzel biçimde yarattık. Sonra da onu qaytarıb rəzillərin rəzili edərik. Yalnız iman gətirib yaxşı əməllər edənlərdən başqa onları minnətsiz mükafat gözləyir. Quran-ı Kerim, Tin Suresi 4-6. Ayələr. Salam, xoş gördük siz əziz tamaşaçılar. İslam dininin əsas prinsiplərinin qayəsi insana müəyyən əxlaqi keyfiyyətləri aşılayaraq onu mənəvi yüksəlişə çatdırmaq, mənəvi cəhətdən kamilləşdirməkdir. Qur'an-ı Kerimin ayələrində, Peyğəmbərimizin hədislərində, müxtəlif İslam böyüklərinin kəlamlarında biz insanı kamilliyə çatdıran müəyyən prinsiplərin önə çəkildiyini görürük. Bugünkü mövzumuz İslamda kamil insan konsepsiyasıdır. İslamda mənəvi kamillik anlayışıdır. Və bu mövzuları Azərbaycan Milli Elmlər Akademiyasının şöbə müdürü, Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, fəlsəfə elmləri doktoru, dosent Ələddin Məlikovla müzakirə edəcək. Ələddin müəllim, xoş gördünüz. Təşəkkür edirəm, Aqil müəllim. Ələddin müəllim, kamillik anlayışı. Yəni, istərdim ilk öncə bundan başlayaq. İslam mənəvi kamilliyi nədə görür? Və ümumiyyətlə, İslam düşüncəsində mənəvi kamillik deyəndə nəyi nəzərdə tuturuq, nəyi başa düşürük? Mənəvi kamillik, kamil insan konsepsiyası ümumiyyətlə bütün dillərdə var, bildiyimiz kimi, həm yudaizmdə, həm xristiyanlıqda, o cümlədən İslamda. Amma İslamda... Və hətta deyərdim ki, yəni İbrahim olmayan dinlərdə də, yəni səmavi olmayan dinlərdə də biz öz əksini tapıb. Doğrudur. Məsələn, buddizmdə bilirsiniz ki, əksini tapıb, hinduizmin müxtəlif qollarında bu öz əksini tapıbdır. Doğrudur. Amma əsasən bu ilahi dinlərdə tam şəkildə bu formalaşmış bir konsepsiya kimi olmuşdur. Əsas olaraq mən İslam dinində bu məsələnin üzərində biraz dayanmaq istəyirəm. Əziz İslam Peyğəmbəri buyurmuşdur ki, mən kamil əxlaqı, gözəl əxlaqı təkmilləşdirmək üçün göndərilmişəm. İnnəmə bu istu li utammimə məkarimələ əxlaq. Tamamilə doğrudur. Məkarimə əxlaq deyirik biz buna. Bəli, məkarimə əxlaq. Yəni o əxlaqın ülvü və o yüksək dərəcələrini kamilləşdirmək üçün göndərilmişəm. Bu nəyin göstəricisidir? Baxın, bir nümunə vurun burada. Oruzluq bilirik ki, bütün ilahi dinlərdə olmuşdur, həm yudaizmdə, həm xristiyanlıqda, o cümlədən İslamda. Amma onların metodları fərqli olmuşdur. Nədən çəkinmək? Bunlar fərqli olmuşdur. İslamda olan oruzluq prinsipi keçmiş ümmətlərdə daha çox peyğəmbərlərə vacib sayılırdı, ümmətlərə yox. Amma İslam dinində o keçmiş peyğəmbərlərə sayılan o oruzluq İslamda bütün ümmətə sayılmışdır. Bu artıq kamilliyin dərəcəsinin göstəricisidir. İslam ümmətinin kamilliyinin nümunəsidir. Biz bununla belə qənaətə gələ bilərik ki, İslam dini ümumiyyətlə mənəvi kamillik, mənəvi yüksəliş dininin dinidir və bu insanlara bunu çatdırmaq üçün gəlmişdir. Belə bir prinsipdən çıxış edərək Peyğəmbər Əfəndimizin bu ifadəsi yerinə düşür ki, mən artıq kamilliyi o pik həddinə, öz zirvəsinə çatdırmaq üçün göndərilmişəm. Digər bir tərəfdən məsələyə baxdıqda UNESCO son dönəmdə belə bir tədqiqat kampaniyası aparmışdır, tədqiqat işi aparmışdır ki, bütün sivilizasiyalarda, mədəniyyətlərdə və dinlərdə ortaq kamillik nümunəsini tapsın. Və belə bir maraqlı proyekt. Bəli, və belə bir çoxlu axtarışlardan və alimlərin tədqiqatından sonra belə bir qənaətə gəlmişlər ki, kamilliyin ən ülvi prinsipi xristianlıqda və İslamda da olduğu kimi özün üçün bəyənmədiyini digəri üçün də bəyənmə. Özün üçün sevdiyini, istədiyini digəri üçün də sev və istə. Hədislərdə öz əksini tapıb. Tamamilə doğrudur. Bu İslam dünyasında, Quranda və hədislərdə bunun barəsində çoxlu hədislər və maraqlı əhvalatlar belə mövcuddur. Sadəcə olaraq mən bunu qeyd etmək istəyirəm ki, İslam dinində olan bu mənəvi yüksəliş, bu mənəvi o zirvə artıq bütün dillərdə olmasa da İslam dinində bunun tam başqa forması hətta var. Baxın, UNESCO doğru
qeyd edir və vurğuluyor ki, alimlər, tədqiqatçılar, özün üçün istədiyini, sevdiyini, dostun üçün də istəməlisən. Amma İslam dinində bunun bir pillə bundan da yuxarıda mənəvi kamal və kamillik zirvəsi durur. O nədən ibarətdir? Quran buyurur ki, istədiyini, sevdiyini infaq etmədən, vermədən kamilliyin ən yüksək pik nöqtəsinə, zirvəsinə çata bilməyəcəksən. Bu nə deməkdir? Bu deməkdir ki, insan paylaşdıqca, insanlarla, digər insanlarla bölüşdükcə kamilliyi fəth edir, əldə edir. Bu, İslam dininin kamillik anlayışının əsas xüsusiyyətidir. Ey insan, sən Rəhmanın yaratdığında heç bir uyğunsuzluq görməzsən. Bir gözünü qaldırıb səmaya bax. Heç orada bir nöqsan görə bilərsənmi? Sonra gözünü qaldırıb iki dəfə bax. Göz orada axtardığını tapmayıb, zəif, yorğun düşərək yenə də sənə tərəf qayıdacaqdır. Quran-ı Kərim, Mülk Suresi 3-4. Ayələr. İslam dini mənəvi kamilliyi insanın uzalmasında, o yüksək mərhələləri bir-bir fəth etməsində görür. Bunun üçün bütövləşmək lazımdır. Bunun üçün hər bir fərdi özünü başqa bir fərdin yerinə qoymaqdan söhbət gedir burada. Bu, İslam dininin əsas göstərişləri. Yəni, altruistik duyğuların inkişaf etdirməsi. Doğrudur. Bu, İslam dinində mənəvi yüksəliş anlayış anlamına gəlir. Bir nümunə göstərmək istəyirəm burada. İslam Peyğəmbəri bir dəfə bir yerdə dayanmışdı, bir yerdə əsas sahabələri ilə idilər. Orada belə bir hadisə baş verdi, nə isə iş görürdülər. Peyğəmbər Əfəndimiz gördü ki, insanlar onu layiqincə yerinə yetirmirlər. Peyğəmbər o özü o işə yanaşdı və onu daha doğru, daha dürüst şəkildə gördü. Sahabələrdən bəziləri dedilər, ey Allahın Rəsulu, sizə əziyyət olmasın, biz edərik. Peyğəmbər buyurdu, siz edirsiniz, amma ora o bizim dildə desək can yandırmaq söhbəti. O canı yandırmağı mən müşahidə etmədim, ona görə özüm bu işi ələ aldım. Yəni, İslam dinində hər bir işi edərkən onu sanki özün üçün edirsən, sanki fərddən topluma bütövləşmək hissi ilə edirsən, can yandırırsan kimi etməlisən və bu onun göstəricisidir ki, İslam dinində, müsəlman aləmində kamillik bir zirvədir. Bu bir həm də daxili kontrol prinsipidir. Yəni, insan kamillik zirvəsinə gedərkən özünü bir çox xoşa gəlməz prinsiplərdən, işlərdən çəkindirir. Burada iki əsas anlayış var, bildiyimiz kimi. Bir zahiri kontrol, xarici kontrol, bir də ki, daxili kontrol anlayışı. İslam dünyasında bunları daha çox daxili kontrol. İnsanlar istəyə-istəyə çirkin işlərdən uzaqlaşmaq. Daxili nəzarət olmalı. Daxili nəzarət və hətta belə deyərdim, daxili bir polis anlayışını biz ortaya qoysaq, nəinki xarici cərimələr, xarici prinsiplər əsasında, qayda qanunlar əsasında insan istəyərək, bilərək, düşünərək bu çirkinliklərdən uzaqlaşmalı və yaxşı işləri yerinə yetirməlidir. Rəddim əlim, əslində bu çirkinliklərdən uzaqlaşmaq üçün biz Quran-ı Kərimdə müxtəlif nəfs mərtəbələrindən danışıldığını görürük. Bilirsiniz ki, nəfs-i əmmarədən bəhs olunur. Nəfs-i əmmarə ən aşağı səviyyəsidir insan nəfsinin. Yəni, nəfs nəyə əmr edirsə, mənfilikləri əmr edir və bu mənfilikləri insan edir və heç qəlbində də bir narahatlıq hiss etmir. Amma insan özünü inkişaf elətdirərək, o mənəvi yüksəlişini artıraraq nəfs-i ləvvamə dərəcəsinə gəlib çatır. Nəfs-i ləvvamə də özünü qınayan nəfs deməkdir. Yəni, insandır, insandan xatalar uzaq deyil. Səhv iş görür, amma o səhv işin nəticəsində peşmançılıq hissini çəkir. Özü-özünü qınayır. Və ən sonuncu mərhələdə ki, biz buna ən-nəfsul mütməinnə deyirik. Mütməinnə nəfs, düzdür. Nəfsin başqa növlərindən də bəhs olunur, amma əsas bu üç mərhələdən mən Quran-ı Kərimdə görürəm. Bu nəfs mütməinnə dərəcəsinə çatır, artıq mənəvi yüksəlişin o səviyyəsinə çatır ki, artıq aramlıq tapır. Və artıq o insandan pisliklər, çirkinliklər uzaq olur. Mənfi əməllərdən, əxlaqi rəzilətlərdən uzaq olur belə bir insan. Thank you.
Ey libasına bürünüb sarınan, qalx və insanları pisliklərdən çəkindir. Öz Rəbbini uca tut, libasını təmizlə. Nəfsini günahlardan pak et, pis şeylərdən uzaqlaş. Etdiyin yaxşılığı çox bilib başa qalxma. Rəbbinin yolunda səbr et. Qur'an-ı Kerim, Müddəssir Suresi 1-7 ayələr. İstərdim, Ələddin müəllim, bir şeir parçası ilə davam edək verilişimizi. Məşhur sufi şair Niyaz-ı Misri, Sövmü salatı həcc ilə, sanma bitər zahid işin, insanı kamil olmaq üçün lazım olan irfan imiş deyir. Yəni, bu zahiri ibadətlərlə, ki bunlar vacib ibadətlərdir, yəni oruçla, namazla, hacla, işinin bitəcəyini zənn eləmə deyir. Əgər kamil insan olmaq istəyirsənsə, bir də irfan lazımdır deyir. İndi mən istərdim bu məfhumlardan danışaq. Xüsusilə bizim irfan ədəbiyyatımızda zahidin arifə qarşı qoyulduğunu görürük. Əslində, zahidlik özü-özlüyündə pis deyil. Zahid kimdir? İbadətlərə əməl edən. Əməl edən. Amma bununla kifayətlənəndir zahid. Doğrudur. Yəni, namazını qılır, orucunu tutur Və kifayətlənir. Amma arif kimdir və irfan nədir? Mən istərdim bu mövzulardan danışaq. Məsələyə biraz tarix aspektindən yanaşmaq istəyirəm. Peyğəmbər Əfəndimizin buyurduqları, onun həyat davranışı, onun həyat göstəriciləri insanları mənəvi duyğulara, mənəvi hisslərə qapılmağa vadar etdi və insanlar artıq ibadətin ləzzətini, ibadətin mənəviyyatın, o daxili kamilliyin ləzzətini hiss etməyə başladılar və bu praktiki şəkildə öz həyatına davam etdi. Ta inki İbn Ərəbi, ən böyük İslam arifi ən böyük İslam irfan elminin belə deyim sistematik şəkildə formalaşdıran bir şəxs olaraq bunun əsasını qoydu. Bunu öz fəlsəfəsi ilə, öz hikməti ilə, öz irfanı kitabları ilə, Fütuhatül Məkkiyə, Füsusül Hikəm kitabları ilə formalaşdırdı. İbn Ərəbi hətta Cəlaləddin Rumi ondan çoxlu yararlanmışdır, bəhrələnmişdir öz şeirlərində. İbn Ərəbi kamil insan ifadəsini demək olar ki, öz kitabında ilk dəfə işlədənlərdən və onu sistematik şəkildə işlədənlərdən biridir. Belə ifadə etmək daha doğrudur. Bu nəyin göstəricisidir? O artıq isbat etdi ki, insan şərafətli bir məxluqdur, kəramətli bir məxluqdur və onun özü həqiqəti etibarilə, zatı etibarilə toxunulmazdır. Biz insan barəsində danışdıqda ona ancaq hörmətdən bəhs edə bilərik. Bəs çirkinliklər nədən qaynaqlanır? Onun əməllərindən, davranışından. Biz hər bir insana çirkinlikləri nisbət verəndə onun zatı və həqiqəti etibarı ilə yox, onun etdiyi davranış, sərgilədiyi performans nöqteyi nəzərindən ona biz o çirkinliyi nisbət verməliyik, həqiqət etibarı ilə yox. İlk dəfə İslam irfanında bu prinsiplə yanaşdı. Bilirik ki, İslam irfanında kamilliyə, insanın kamilliyinə çatmaq üçün bir vəhdətdən kəsrətə eniş dairəsi var. Bir də dairənin bir tərəfi. Kəsrətdən də vəhdətə. Kəsrətdən də vəhdətə. Bu da yoxuş və qalxış anlayışıdır. Burada Həzrət Əlinin gözəl bir sözü var. Öz oğluna nəsihətlərində buyurur ki, ey oğlum, Allah səni azad yaratmışdır. Kimsənin qulu olma. Kimsənin əsiri olma. Bu nə deməkdir? Bu deməkdir ki, əgər qul olmaq ümumiyyətlə pis bir şeydir. Qul olmaq ümumiyyətlə insanı öz insanlığından aşağıya salan, ama öz o ali varlığından, yüksək varlığından indirən bir məsələdir. Amma Allaha qul olmaq fərqlidir. Çünki Allah yaradandır. Əgər qul olacaqsa, bir Allahdan başqa, vəhdətdən başqa kiməsə qul olmaq doğru deyil. Allaha qul olmaq bizə nəyi göstərir? Allaha qul olmaq bizə özümüzü tanıtdırır. Bizim özümüzü özümüzə qaytarır. Çünki hər bir şey ki, öz əslindən ayrılıb, vəhdətdən ayrılıb kəsrətə doğru, yenə vəhdətə qayıtmalıdır, yenə öz əslinə qayıtmalıdır. Həzrət Peyğəmbər, qəlbində zərrə qədər təkəbbür olan şəxs cənnətə girə bilməz buyurdu. Bunu eşidən bir adam, axı insan paltarının və ayaqqabısının gözəl olmasından xoşlanar deyəndə, Allahın rəsulu, Allah gözəldir, gözəlliyi sevər. Təkəbbür isə həqiqəti inkar etmək,
və insanlara üstdən aşağı baxmaqdır. Bir də İslamda mənəvi kamilliyin əslində bir etalonu var Həzrət Peyğəmbər. Doğrudur. Yəni mənə elə gəlir, söhbətimizi elə bu məcrada aparsaq yaxşı olardı. Yəni Peyğəmbərin şəxsində bu mənəvi kamillik necə təcəlli etmişdi və işin praktiki tərəfində əlbəttə ki bununla bəli. Baxın, İslam peyğəmbəri elə bir cəmiyyətdə yaşamışdır ki, o cəmiyyətdə bir çox problemlər olmuşdur. Problemlərin müxtəlif aspektləri olmuşdur. Biz onlara varmadan mən peyğəmbərin etdiyi mərhəmətləri. Baxın, Peyğəmbər Əfəndimizi Məkkə həyatında çoxlu incitmişlər. Çoxlu ona işgəncələr vermişlər. Onun ətrafını işgəncə verməklərin özünə narahat etmişlər. Amma bunların hamısına baxmayaraq Peyğəmbər Əfəndimiz Məkkəni fəth edəndə mərhəmət sərgilədi. Kimsənin bir qan axmadan belə istədi Məkkə fəth olunsun. Bu nəyin göstəricisidir? Bu mərhəmətin, bu aliliyin, bu alicənablığın təzahürüdür. Hətta öz yaxınlarını qətl edənləri belə bağışlamışdır. Hətta öz yaxınlarını qətl edənləri, onun özünə, şəxs özünə narahatçılıq törədənləri belə əff etdi, bağışladı. İslam peyğəmbəri daha çox insanlara nəzəri məsələlərdən daha çox praktiki göstərişlə, insanların, o bir atalar sözü var deyir, insanların əksəriyyətinin ağlı gözündədir. Bunu nəzərə alaraq daha çox o praktiki məsələlərə göstərməklə istəyirdi ki, insanları o yüksək əxlaqi etalonlara çatdırsın. Yəni birbaşa nümunə olmaqla göstərirdi. Bəli, bəli, tamamilə doğrudur. İstəyirdi ki, özü öz həyatında bu davranışları ilə, öz şəxsi həyat rəftarları ilə onları göstərsin. Amma burada üç əsas məsələ mənim diqqətimi çəkdi. Baxın, Peyğəmbər Əfəndimiz bilirdi ki, bu davranışlar müxtəlif zaman kəsimində baş verir. Gələcək nəslə hansısa prinsiplərdən danışmaq lazımdır. O prinsiplərin əsasında birinci zəka və təfəkkürü göstərdi və buyurdu ki, mən xarici, zahiri bir peyğəmbərəm, bir gün dünyada gəlmişəm və bir gündə bu dünyadan gedəcəm. Amma hər bir insanın içərisində, daxilində bir daxili peyğəmbər var. O zəkasıdır, onun ağlıdır, onun düşüncəsidir. Peyğəmbər Əfəndimiz digər bir məsələdə buyurdu ki, insan böyük bir əməli yerinə yetirməkdən yox, bir dəfə yerinə yetirməkdən yox, xırda, kiçik məsələləri, kiçik əxlaqi məsələləri davamlı şəkildə, həmişəlik şəkildə yerinə yetirməklə ülvi, uca məqamlara gedib çata bilər. Yəni, məsələ bundan ibarətdir ki, mən bir dəfə etdim və söhbət bitdi, bununla bitmir. Mənəvi kamillik insandan davamiyyət tələb edir. Mənəvi kamillik insandan həmişə zəkası əsasında, düşüncəsi əsasında, təfəkkürü əsasında o məsələnin davamını tələb edir. İkinci əsas məsələ Peyğəmbər Əfəndimizin davranışında, ümumi prinsiplər əsasında gəldiyim qənaət gözəllik prinsipidir. Husn-u tədbir, husn-ul xolq deyilən bir anlayışlar var İslam etika məktəbində. Yəni Peyğəmbər Əfəndimiz buyururdu, bir işi edirsənsə, onu ən gözəl şəkildə yerinə yetirməlisən, ən kamil şəkildə ortaya qoymalısın. Və Allah da gözəlliyi sevər, bilirsiniz, İnna Allaha cəmilun yuhibbul cəmal deyib. Allah gözəldir, gözəlliyi sevər. Gözəlliyi sevir. Bu gözəllik anlayışı ümumiyyətlə özü bir xüsusi bir əlahiddə müzakirə obyektinə çevrilməlidir. Aslında bir verilişin mövzusudur İslamın estetikaya baxışı, gözəlliyə baxışı. Gözəllik çünki bir çox məsələlərdə öz əksini tapır. İkinci mənim Peyğəmbər Əfəndimizin göstərişlərində, onun etdiyi o davranışlarda, sərgilədiyi performanslarda məsələnin gözəllik prinsipindən baxılmasının da hətta o döyüşlərdə ordunun düzülüşünü belə, namazının qılınmasında belə gözəlliyin tərəfdarı olmuşdur. Rətməm, çox sağ olun. Təşəkkür edirəm. Verişimizə gəlib öz fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Minnətdaram. Əziz tamaşaçılar, İslam dini əxlaqi gözəllikləri mükəmməlləşdirmək üçün göndərilmişdir. Bizim də bir müsəlman olaraq əxlaqi mənəvi dəyərlərə sahib çıxmamız və beləcə cəmiyyət üçün yararlı fərdlərə çevrilməyimiz dini baxımdan və insani baxımdan borcumuzdur. Sağ olun, Allah amanında.